قُلِ اللَّهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. Əleykum əssəlam və rəhmətullahi və bərəkətuhu. Deməli, qardaş sual verdi ki, bu ayənin təfsiri nədir? Allah subhanət Allah Əhzab surəsi 4-cü ayədə buyurur ki, Allah bir adamın daxilində iki ürək yaratmamışdır. Yəni, təfsirçilər, təfsir imamları, müfəssirlər bu ayənin təfsirində ixtilaf eləyiblər. Bu ayənin mənasında, təfsirində ixtilaf eləyiblər və təfsirçilərdən eləsi var ki, bu ayəni belə açıqlayıb ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləmə münafiqlərin vəsfi barəsində nazil olan ayədir. Münafiqlərin vəsfi barəsində nazil olan ayədir ki, münafiqlər Peyğəmbər sallallahu əleyhi və səlləmi belə vəsf edirdilər ki, onun iki qəlbi var. Onun iki qəlbi var. Əlbəttə, bu tənə olaraq, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə bir tənə olaraq vəsf edirdilər və İbn Abbas radiyallahu anhumədən və digər təfsirçilərdən bu barədə açıqlama var ki, ayənin bu barədə nazil olması. Və həmçinin təfsirçilərdən deyən var ki, bu ayə Qureyşdən olan bir kişi var idi, Duhiyyə adında. Onun barəsində nazil olub. Onun barəsində nazil olub və həmin adam, həmin Duhiyyə adındakı kişi, Qureyşdən olan bu kişi, İnsanlar arasında iki qəlb sahibi olaraq tanınırdı. İki qəlb sahibi olaraq tanınırdı. Yəni, o iddia edirdi ki, özünün iki qəlbinin olduğunu və yəni iki kimsəni eyni anda başa düşdüyünü və onların dediklərini anladığını və bu cür. Və bəzi alimlər də bu görüşdə olublar və həmçinin Qatədə və Əkrimə rahiməhumullah və digər başqa təfsirçilər də, həmçinin Ət-Tabari rahiməhumullah da bu görüşdə olub. Və üçüncü görüş bu ayənin təfsiri barəsində alimlər buyururlar ki, bu yəni özünü öz atasından başqa ataya, başqa bir kimsəyə nisbət olunmaması barəsində nazil olan ayədir. Çünki bu ayənin özü ayənin tamamını oxusan, ayənin tamamında görərsən ki, Allah Subhanahu taala "Ud'uhum li'abaihim." Onları öz atalarının adları ilə çağırın. Yəni, kimləri? Təbənni, övladlığa götürdüyünüz uşaqları. Və bu ayə ilə qadağan oldu Zeyd ibn Hərisə, radiyallahu anhu, Zeyd ibn Hərisə, Peyğəmbər s.ə.v-in övladlığa götürdüyü bir uşaq idi. Və artıq insanlar onu Zeyd ibn Muhammed deyib çağırdılar. Yəni, Muhammedin oğlu Zeyd deyib çağırırdılar. Və Allah subhanət Allah bunu qadağan elədi. Və Peyğəmbər s.ə.v də bunu qadağan edirdi. İslamın əvvəllərində bu icazəli idi. Oğulluğa götürürdün və özünə nisbət edirdin. Aydındır, sənə nisbət olunurdu uşaq. Amma Allah təala qadağan elədi. Ud'uhum li'abaihim dedi. Yəni onları öz atalarının adları ilə çağırın. Onları öz atalarının adları ilə çağırın. Yəni artıq Zeyd ibn Muhammed yox, Zeyd ibn Hərisə və bu da ki artıq şəriətdə hökmü silinən bir məsələ oldu ki, Allah Subhanahu taala şəriətin əvvəlində, İslamın əvvəllərində icazəli idi. İcazə verirdi ki, övladlığa götürdüyün uşağı özünə nisbət edəsən. Amma sonra Allah təala bunu qadağan elədi və övladlığa götürdüyün uşağı artıq öz atasına nisbət edirsən və yaxud da ki, sənin onun atası olmadığını ona bildirirsən. Aydındır. Və bu görüşdə olan İbn Kəsir rahimehullahdır və yəni, ayəyə bu cür açıqlama, bu cür təfsir verən və daha səhih də olan inşallah ki, budur. Yəni, Allah təala nəyə görə deyir ki, Allah bir adamın daxilində iki ürək yaratmamışdır? Yəni, həmçinindəki Allah subhanahu təala bir kişinin iki dənə atası eləməyib. Yəni, bir kişiyə iki ata etməyib. Yəni, bir dənə atası var. Aydındır, bir kimsənin bir atası var və daha səhih də olan ayənin nazil olma səbəbi buna görə idi. Ki, Allah subhanahu təala təbənnini, yəni övlad götürdüyün zaman onu özünə nisbət etməyi qadağan etdi. Və Allah təala deyir ki, yəni necə ki Allah bir adamın daxilində iki ürək yaratmadığı kimi, eləcə də ki, bir övladın da iki atası ola bilməz. Bir dənə atası olur və ona nisbət olunur. Aydındır. Daha səhih olan ayənin bu barədə nazil olmasıdır. Və həmçinin Şeyx Səid Rahimullah buyurur ki, yəni bu ayə bunun barəsində nazil olmasına baxmayaraq, yəni bu ümumi qaydadır.
Ümumi qaydadır. Yəni insanlara ola bilər ki, başqa bir mövzularda da bu ayəni dəlil gətirəsən. Aydındır? Yəni məsəl üçün şeyxdir, dərsində moizə eləyir, nəsihət eləyir. Görür ki, bəzi kimsələr qulaq asmır və onlara nəsihət olaraq deyir ki, Allah Subhanahu taala bir adamın daxilində iki ürək yaratmayıb. Yəni sənin qəlbin ya burada olmalıdır, ya dərsə qulaq asmalısan, ya da ki başqa bir yerdə olmalıdır. Aydındır? Yəni mümkün deyil ki, sən həm dərsə qulaq asansan, həm də ki fikrin belə deyək ki, həştərxanda olsun. Aydındır? Yəni ümumi qayda olaraq başqa bir mövzularda da bu zikr oluna bilər. İcazəlidir. Barakallahu fikum. Qulillaha a'budu mukhlisan lahu dini.